Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Xəbərlərimizə Baku City Hospitalın uzman ürək-damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Ayaqlarınızda şiş, ağrı və varikoz varsa, o zaman həkimin qəbuluna yazıla bilərsiniz. 050-742-2233 həkimin şəxsi nömrəsidir. Zəng edin, qəbuluna yazılın. Biz isə keçid edirik xəbərlərimizə. Bütövlükdə sağlam xalq olmaq üçün qohum evliliklərindən bir dəfəlik əl üzməliyik. Əlbəttə, sevgi gözəldir. Əlbəttə, tanıdığın ailədən qız almaq, ora qız vermək yaxşıdır. Amma təəssüflər olsun ki, bunun nəticəsində sadəcə xəstə uşağı olan ana və ata deyil, bütün nəsil və bütün xalq əziyyət çəkir. Çünki xəstəliklə doğulmuş insanlar həm dövlət üçün, həm də həmin nəsil üçün çox ağır həm maddi, həm də mənəvi əziyyətlər gətirir. Bu barədə xüsusi buraxılışımızda Hemofiliya Assosiasiyasının sədri Ayaz Hüseynov danışıb, baxaq görək doktor bizə nələr deyib. Sağlam nəsillərin yetişməsi üçün qohum evlilikləri olmamalıdır. Hətta qohum evlilikləri ilə bağlı məsələlərə ciddi tədbirlər həyata keçirilməlidir. Şəxslər arasındakı qan bağının yaxınlıq dərəcəsi artdıqca fəsadların meydana çıxma riski daha da yüksəlir. Bu sözləri Səhiyyə televiziyasının xüsusi buraxılışının qonağı olan Hemofiliyalı xəstələrin Respublika Assosiasiyasının sədri Ayaz Hüseynov deyib. Bu yaxınlarda Ailə Qadın Uşaq Komitəsində deməli dəyərmə masası keçirilmişdi və xüsusən də bu məsələyə yəni ciddi şəkildə yəni diqqət ayrılmışdı. Orada da öz çıxışımda qeyd etdim ki, biz artıq gecikirik əslində. Qanunvericilikdə dəyişikliklərlə bağlı yəni mütləq vacibdir dəyişikliklər ki, qohum evliliyinin qarşısına alınması. Çünki bir tərəfdən xəstəliklərin sayı çoxalır. Burada tək hemofiliya deyil, müxtəlif irsi genetik xəstəliklərdən. Bir çox nadir xəstəliklər var ki, ölkəmizdə tüğyan eləyir. Özdə xüsusi zonalara xas olan nadir xəstəliklər peydə olub artıq. Və bir çox hallarda nadir xəstəliklərin müalicəsi həddindən artıq bahalıdır. Bəli. Bu da həm deməli pasiyent üçün, yəni deməli vətəndaş üçün çətindir. Yəni ailədə bir uşaq əgər ağır xəstəlikdən əziyyət çəkirsə, bütün ailə çox yəni ağır vəziyyətdə olur. Bir tərəfdən deməli dövlət qurumları üçün çox çətindir, çünki bunların deməli müalicəsinə külli miqdarda vəsait ayrılır. Ümumilikdə də ki, ümumilikdə yəni genofondumuza böyük bir zərbə vurulur. Ona görə qısa bir müddətdə düşünürəm ki, bu yəni qanuna da yəni baxılması və deməli təsdiqlənməsi mütləq vacibdir. Həmçinin Ayaz Hüseynov əlavə edib ki, ən azından 3-cü və 4-cü dərəcəli qohumların ailə qurmasının da qarşısı alınmalıdır. İrim 5 aprel dünyada sadəcə malariya günü deyil, həm də DNT-nin xatırlanması, DNT-nin anılması günüdür. Məhz bu gün bütün alimlər bizim yaradılışımıza səbəb olan DNT strukturları haqqında müxtəlif araşdırmaları təqdim edir. Dünyanın isə hazırda göz içindədir. Məhz DNT testləri və analizləri nəticəsində qədim imperatorlarının üz quruluşu necə olub, hansı xəstəliklərdən əziyyət çəkib və dünyasını nəyə görə itirib suallarının cavabı tapılıb. İnsan çox unikal varlıqdır, amma məsələ burasındadır ki, insanın DNT-si heyvanlarla o qədər də fərqli deyil və ağaclar da, daşlar da bura daxil olmaqla. Alimlər qədim Çin imperatoru Wu-nun görünüşünü kəllə modelləşdirməsindən istifadə edərək bərpa edib. Tədqiqatın nəticələri Current Biology jurnalında dərc olunub. Bunun üçün DNT məlumatlarından, yəni canlı orqanizmin formalaşması və həyatı proseslərini davam etdirə bilməsi üçün irsi informasiyanın saxlanıldığı, nəsildən nəslə ötürülən biopolimerlərdən istifadə olunub. 1996-cı ildə arxeoloqlar Çinin şimal-qərbində imperator Wu-nun parçalanmamış kəllə sümüyünü aşkar etmiş. Yeni DNT analizi üsulları görünüş və sağlamlıqla əlaqəli bir çox genin ardıcıllığını bərpa etməyə kömək edib. İmperatorun gözlərinin qəhvəyi, saçlarının isə qara olduğu ortaya çıxıb. Onun kifayət qədər tünd dərisi, müasir şimali və şərqi asiyalılara xas üz cizgiləri olub. 36 yaşına qədər sağ qalan imperatorun zəhərləndirildiyinə inanırdılar. Digərləri isə onun erkən ölümünün səbəbini xəstəlik olduğunu iddia edirlər. Yeni araşdırma isə onda insult riskinin yüksək olduğunu göstərib. Kəşf imperatorun insultun tipik əlamətləri olan nitq, yeriş və üz asimetriyası ilə bağlı problemlərinin ortaya çıxdığını göstərən tarixi qeydlərə uyğun gəlir. Qeyd edək ki, 25 aprel ümumdünya DNT günüdür. DNT-nin kəşfi insan tədqiqində
və tərəqqinin mümkün olmasında dəstək olan ən böyük elmi nailiyyətlərdən biridir. Birləşmiş Millətlər Təşkilatının işçilərin hüquqları ilə maraqlanan Beynəlxalq Əmək Təşkilatının hesabatını ictimaiyyətə təqdim edib və hesabatda 70% işçilərin nədən əziyyət çəkdiyi ilə bağlı maraqlı bir bölüm var. Baxaq görək, yer üzündə işləyən insanlar ən çox nədən əziyyət çəkir və onların həyatını əllərindən alan hansı məqamlardır? İqlim dəyişikliyi dünya üzrə işçilərin 70%-nin səhhətində ciddi problemlər yaradır. Bunu Birləşmiş Millətlər Təşkilatının Beynəlxalq Əmək Təşkilatı bildirib. Qurumun dəyişən iqlimlə iş sağlamlığı və təhlükəsizliyinin təmin edilməsi adlı hesabatında xərçəng, ürək-damar tənəffüs xəstəlikləri, böyrək funksiyasının pozulması və psixi xəstəliklər kimi problemlərin yaranması haqqında məlumatlar dərc edilib. Həddindən artıq istilər səbəbindən iş zamanı 22.8 milyon xəsarət baş verdiyi halda hər il 18.970 işçi bu səbəbdən öldüyü təxmin edilir. 1.6 milyard işçi ultrabönövşəyi radiasiyaya məruz qaldığı halda hər il 18.960 işçi melanoma olmayan dəri xərçəngi səbəbindən həyatını itirir. Digər tərəfdən 1.6 milyard işçi isə iş zamanı havanın çirklənməsinə məruz qaldığı halda hər il açıq havada çalışan işçilər arasında 860 minə qədər işlə bağlı ölüm səbəbi olur. Kənd təsərrüfatı sektorunda 870 milyondan çox işçi pestisidlərə məruz qalır və hər il 300 mindən çox insan bu maddələrdən zəhərlənmə nəticəsində ölür. Hər il 15 min əməklə bağlı olan ölümlər sırasında isə parazit və vektor yoluxucu xəstəlikləri yer alır. Dünyada bir çox xəstəliklər var ki, əsrlər boyu insanların həyatını uğurlayıb, lakin bəzi dahi insanlar da var ki, məhz bu xəstəliklər əleyhinə peyvəndlər kəşf ediblər və o peyvəndlərin sayəsində bugün həmin o xəstəlikləri daha rahat və asan keçiririk. Onlardan biri də malyariyadır. Bugün bütün dünyada, yəni 25 aprel Beynəlxalq Malyariya günü kimi qeyd olunur və malyariyadan necə qorunmalıdır insanlar və bunu yayan həşəratlar da ağcaqanadlardır. Hər biriniz bunu yəqin ki bilirsiniz. Nə edək ki, ağcaqanadlardan qorunaq? Bunun üçün hansı üsullar var? Və bu xəbərimizdə ən diqqətimi çəkən məqamlardan biri də odur ki, ildən ilə ağcaqanadlar mutasiya uğruyur. Malariya hələ də dünyanın ən təhlükəli və ölümcül xəstəlikləri sırasındadır. İqlim dəyişkənliyi və hava şəraitinə görə ağcaqanadların sayı getdikcə artmaqdadır. Bu sözləri Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus deyib. Brown Universitetinin araşdırmaları belə nəticəyə gəlir ki, ağcaqanadlar mutasiyaya məruz qalıb və onların yaratdığı viruslar mövcud olan testlər vasitəsilə çətin təyin olunur. Məlum müalicə üsulları da effektiv deyil. Buna görə də malariyanın çoxalma ehtimalı kifayət qədərdir. 25 aprel Ümumdünya Malyariya ilə Mübarizə günüdür. Bugün Ümumdünya Səhiyyə Təşkilatı 2007-ci ildə təyin edib. Malyariya həyati təhlükəli xəstəlikdir və insanlara ağcaqanadlardan keçir. Xüsusilə tropik ölkələrdə bu xəstəliyə daha çox rast gəlinir. Bugün Beynəlxalq Malyariya ilə Mübarizə günüdür və hər il aprelin 25-də dünyanın bir çox alimləri məhz bu xəstəliklə mübarizə üçün bir araya toplanır. Biz isə övladlarımızı bu cür xəstəlikdən necə qorumalıyıq, onu yayan ağcaqanadlardan xüsusilə də necə qorumalıyıq? Müxtəlif kimyəvi tərkibli vasitələr təbii ki, uşaqlarımıza çox ziyandır. Bu barədə bioloji, təbabət və inteqrativ müalicə mərkəzinin pediatrı Aytən İsmailzadə danışır. Baxaq görək, doktor bizə nələri məsləhət görür və hansı təbii yağdan ağcaqanadların qorxduğunu deyir. Məhz bu təbii yağları almaqla evinizə ağcaqanadların girməyinin qarşısını ala bilərsiniz. Birlikdə baxaq. Yay aylarında malariya kimi xəstəliklərdən, qaşınmadan qorunmaq üçün istifadə edilən həşərat qovucu vasitələrin kimyəvi tərkibi uşaqlarda allergik reaksiyalar yaradır. Bu sözləri Səhiyyə Televiziyasının qonağı olan pediatr Aytən İsmailzadə deyib. Cərəyənə taxılan müxtəlif kimyəvi tərkibli dərman vasitələrindən uzaq olmaq lazımdır. Necə ki, bunlar hamilələr olan, onlar üçün olmaz, hamilələr üçün olmaz, eləcə də uşaqlar üçün də olmaz. Yəni uşaqların yataq otaqlarında bunların istifadə edilməsin, hava vasitəsilə onlar onu udurlar və bu bədənin zəhərlənməsinə gətirir.
gətirib çıxara bilər. Kəskin zəhərlənmə yox, amma xroniki zəhərlənmə ola bilər. Davamlı bu yay boyunca bütün hər gün bunu onlar nəfəslərinə alsalar. Bəzən də spreylərdən istifadə edirlər. Və bu spreylərin tərkibini əgər bilmirlərsə, konkret nədir bunun tərkibi, onu istifadə etməsinə. Çünki dəri vasitəsilə yenə qana sorula bilər. Pediatr qeyd edib ki, valideynlər uşaqları üçün tərkibində efir yağları, xüsusən də lavanda yağı olan vasitələrdən istifadə etsələr, övladlarını ağcaqanadlardan təbii üsulla qoruya bilərlər. Bəzi uşaq kosmetik vasitələr şirkətləri var, hansı ki, xüsusi nəzarətlə istehsal olunur, ancaq onun tərkibində elə bir efir yağları olur ki, bundan sonra heç bir zərəri yoxdur və bu efir yağlarını qarışdırılmış həmin o kremlərdən istifadə edə bilərlər uşaqlar üçün. Yəni özləri də lavanda efir yağından istifadə edə bilərlər, onun iyindən, qoxusundan ağcaqanadlar qaçırlar. Həmçinin həkim yay aylarında açıq havada həşəratlardan uşaqları qorumaq üçün yay da olsa pambıq papaqlardan və uzunqol köynəklərdən istifadə etməyi məsləhət görüb. Siqaretə nifrət edənlər, hər birinizi təbrik edirəm. Artıq ölkələr siqaret savaşında qalib gəlirlər. Dünyada 300 mindən çox insan siqareti tərk edib və artıq tütündən istifadə eləmir. Bu yaxında sizə bir xəbər vermişdik ki, İngiltərədə 18 yaşı tamam olan insanlar siqaret ala biləcəklər. Ondan aşağı yaş kateqoriyalı insanlar isə heç cür, heç bir yerdən siqaret ala bilməyəcək, aldığı təqdirdə cərimələnəcək. Bugün ingilislər açıqlayıblar ki, və bu yaş ildən ilə aşağı düşəcək. Yəni 17, 15, 14 və gün gələcək ki, İngiltərədə hamıya istisnasız olaraq siqaret alma qadağası qoyulacaq. Düşünürəm ki, bu yəqin ki, dünya tarixində də bir ilk olacaq. Sağlam həyat tərzi üçün təbii ki, siz də siqaretdən uzaq olun. Ən azından sağlam yaşamaq üçün. Ölkələr tütün savaşında qalib gəlir. Siqaret çəkənlərin sayı 300 milyon azalıb. Dünyanın 151 ölkəsində tətbiq edilən siqaret qadağaları bəhrəsini verməyə başlayıb. Siqaretlə əlaqəli infarkt, insult, bronxit və astma kimi xəstəliklər azalıb. Ölkələrin 40%-dən çoxunda qapalı məkanlarda siqaret çəkmək qadağandır. Mövzu ilə bağlı araşdırmalar göstərir ki, bu qadağalar dünyada təxminən hər 10 nəfərdən 7-sini, yəni 5.6 milyard insanı tüstüdən qoruyub. Ümumdünya Səhiyyə Təşkilatının hesablamalarına görə son 15 ildə dünyada siqaret çəkmə qanunları sayəsində dünya əhalisi arasında siqaret çəkənlərin sayı 300 milyon azalıb. Üstün hazırladığı Ümumdünya Siqaret Epidemiya hesabatına görə Türkiyə, Braziliya və Hollandiya siqaretlə mübarizədə ən uğurlu ölkələr sırasındadır. İngiltərə 2009-cu ildən sonra doğulanların ömürlük siqaret almasına qadağan edən qanun layihəsini parlamentdə təsdiqlənib. Mövcud Britaniya qanunlarına görə tütün məlumatları 18 yaşdan yuxarı insanlara satıla bilən, lakin keçən həftə təsdiqlənən tütün və elektron siqaret aktı ilə bu il 15 yaşı tamam olan uşaqlar ömürlərinin sonuna qədər siqaret ala bilməyəcək. Yeni qanun bu limiti hər il 1 il artıracaq. Yəni gün gələcək ki, İngiltərədə heç kim tütün məmulatı ala bilməyəcək. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, xəbərlərə Arzu Vahidoğlu'nun sponsorluğu ilə baxdınız. Baku City Hospital'ın ürək-damar cərrahı Arzu Vahidoğlu'nun qəbuluna yazılmaq üçün 050-742-2233 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Əgər tibb xəbərlərini daha yaxından bilmək və oxumaq istəyirsinizsə, sağlamolun.az saytına da baş çəkməyi unutmayın. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.